Sosial şəbəkələrdə Fövqəladə Hallar Nazirliyinin Gəncə Regional Mərkəzinin qarşısında yaranan izdihamı əks etdirən görüntülər yayılıb. Məlumat verilib ki, izdiham Nazirliyin elan verdiyi vakansiya ilə əlaqədardır. Məsələ ilə bağlı Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, Gəncə şəhərində Gəncə, Samux və Kəlbəcər rayonlarının sakinləri üçün Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərov qəbul həyata keçirib, prosedura uyğun olaraq qəbul günündən bir gün əvvəl, yəni dünəndən başlayaraq qəbulda iştirak etmək istəyən sakinlərin qeydiyyat aparılır. Həmin video görüntülər də dünən qəbula qeydiyyata yazılmaq üçün gələn vətəndaşları əks etdirir. Qəbul üçün müraciət edənlərin hər biri qeydiyyata alınıb. Bütün müraciət edən vətəndaşların qəbulu həyata keçirilir və hər bir müraciətlə bağlı nazirliyin səlahiyyətlərinə aid məsələlərlə bağlı operativ olaraq zəruri tədbirlər görülür. Həmçinin nazirliyin səlahiyyətlərinə aid olmayan müraciətlər müvafiq qaydada yönləndirilir.